Ateş vermiş orada. Yaralan karşılığından sonra bu futbolcunun karşısına var. Bilmediler yakın mesafeden topu kapımıza gönderdi. Futbolcu Ersun Yanal Fenerbahçe kulübünün baş mehçisi ekranlarınızdadır. Gelin tekrarı izleyek. Top ötürülür. Müdafiyeçilerimiz topu uzaklaştırabilmirler ve Miroslav Stok topu kapımıza gönderir. Slovakyalı futbolcu. Bir daha tekrarı izleyirik. Burada 50 oyun var idi mi? Herhalde futbolcularımız topu uzaklaştırabilmediler ve bundan istifade eden Miroslav Stok 4. dakikada topu kapımıza vurdu. Topu kapıya gönderdi. Fenerbahçe'nin tehlikeli forvardı. Ersun Yanal ekranınıza gelir. Hal-hazırda vəziyyətdən məmnundur. Kamalı artıq 2-0 hesabı ilə irəlidədir və Fenerbahçe əlində düşən imkanlardan, fürsətlərdən yaxşı yararlanır. Yaramçı futbolçu 3-cü topu komandamızın qapısından keçirəcəkdi. Ancaq həmin epizodda o topu qapının üstündən vurdu. Beləliklə, oyunu idarə edən hakimlər briqadası haqqında da məlumat verək. Görüşü Azərbaycanlı refeli, təcrübəli Vüsal Əliyev idarə edir. Ona Elman Musayev və Munis Abdullayev kömək edirlər. Qarşılaşmanın dövbə Mehmet Topuz, 38 nömrəli futbolçu Musa Sov əvvəlcə qapısı ilə təkbətəyə çıxdı. Ancaq o topu qapıya göndərəmək imkanına malik olmadı. Əvəzində hücumu davam etdirdi və Mehmet Topuzu gördü. Boş mövqeydə olan Mehmet Topuzu gördü və bu əlbəttə vəziyyətdə Mehmet Topuza sadəcə olaraq dəqiq zərbə vurmaq qalırdı ki, o da bu vəzifənin öhdəsindən çox layiqincə gəldi. Qarşılaşmada 89-cu dəqiqədə bax bu qolla, Mehmet Topuzun qolu ilə səhv eləməmsə, orada Xəzərlənkənalı futbolçuların da biri topa toxundu. İndi hal-hazırda bu rakustan izləyəcəyik. Xeyr, heç kimə İzləyirik qolu müxtəlif rakurslardan. Portuqaliyalı futbolçu Raul Meyleleşin gözəl.